mahnı ifa eləmişəm, elə bizim Azad Azərbaycan radiosunda da səslənir. Artıq bir aya yaxındır ki, səslənir. İlk bir mahnıdır. Musiqi sözləri kimi aiddir? Musiqi söz özümə məxsusdur, mənə məxsusdur. Söz musiqi Pərviz Ağayev. Aha. Ətrini xanımlar üçün ifa eləmişəm, bütün xanımlar qulaq assınlar. Buyurun. Təşəkkür. Çox sağ olun, minnətdaram. Çox sağ ol, Pərviz. Təşəkkür, sizə. Sənə də uğurlar arzu edirik hər bir işində. Çox sağ olun, minnətdaram. İnşallah bunun davamiyyəti olar. Daha da yüksək zirvələri fəth eləyərsən. Belə deyək.